Və biz artıq başlamışıq ilk slaydımızla. Kimya nədir? Klassik bir tərif var. Kimya maddələr, onların xassələri, çevrilmələri və bu çevrilmələr zamanı müşayiət olunan hadisələri və ya əlamətləri öyrənən elmdir. Əslində, kimyanın nə olduğunu başa düşmək üçün ilk öncə biz maddənin xassəsinin, maddənin çevrilməsinin və çevrilmə zamanı müşahidə olunan əlamətlərin nə olduğunu aydınlaşdırmalıyıq. Bunların hər biri haqqında tək-tək danışacağıq. Biz slaydı çox zənginləşdirmədik elementlərlə, yəni kimyanın tətbiq sahələri falan, onsuz da biz kimyafobiya ilə mübarizə olaraq bunun haqqında çox danışırıq. Yəni bütün sosial media hesablarımız, YouTube kanalımız, hamısı kimyanın tətbiqi və kimyaya aid maraqlı məlumatları paylaşmaqla məşğuldur. Lazım olanlar oradan ətraflı məlumat ala bilər. Qısa şəkildə ümumiləşdirsək, kimya sizin gördüyünüz maddələrin daxili quruluşuna enərək onlarda baş verən çevrilmələrin mahiyyətini izah etməyə çalışır. Misal üçün, siz bir stəkan sudan danışırsınız. Biz kimyaçı olaraq su molekulunu nəzərdə tutub həmin bir stəkan suyu nəzərdən keçiririk. Əslində, hər kəs kimyaçıdır. Bunu mən həmişə demişəm. Biz istəsək də, istəməsək də müəyyən kimya prosesləri bilərəkdən və ya bilməyərəkdən aparırıq və onların bir çoxu bizim orqanizmimizdə baş verir. Lakin sırf kimyaçılar bu iş haqqında düşünürlər. Yəni, baş verən proseslər haqqında düşünürlər. İndi gəlin, istərsəniz altından xətt çəkilən məfhumları aydınlaşdırmaqla davam edək. Maddə nədir? Sadə bir misal üzərindən istədim ki, hər şeyi aydınlaşdırım. Çünki maddə deyəndə adətən bizim beynimizdə qarışan məqamlar var. Məsələn, maddə deyəndə elə düşünülür ki, ancaq kimya laboratoriyasındakı maddələr və ya boya sənayesindəki maddələr və ya neft kimya sənayesində istifadə olunan maddələr maddədir. Əslində, baxın, bu şəkildə çox gözəl bir analogiya var. Hər birimizin gündəlik rastlaşdığı, istifadə etdiyi demirəm və istifadə etməyinizdə məsləhət görmürəm. Siqaret var burada. Bu siqaretin tərkibindəki kimyəvi maddələri görə bilirsiniz. Nə qədər qəribə olsa da bütün bu maddələrin hər birindən siqaretin tərkibində var. Və burada nə nəticəyə gələ bilərik? Əslində, maddələr bizim ətrafımızdadır. Bugün mənim bu səs yazısında istifadə etdiyim mikrofon, monitor, bunlar hamısı da yeri gələndə maddələrdən təşkil olunublar. Sadəcə maddə deyəndə nədənsə biz diqqətimizi başqa istiqamətə yönəldirik. Və belə düşünmək düzgün deyil, çünki biz özümüz də əslində elə maddələrdən təşkil olunmuşuq. Maddəyə tərif verə bilərsiniz, fiziki cisimlər nədən ibarətdirsə ya da nədən təşkil olunmuşdursa buna maddə deyilir, belə bir tərif verə bilərsiniz. Amma burada maraqlı olan bir şey var, məsələn, fiziki cisim anlayışının sərhədləri burada bir qədər yoxlanılır. Ona görə də elə maddəni öz bildiyiniz kimi, yəni gördüyünüz və dərk etdiyiniz kimi başa düşməyiniz daha məsləhətdir. Növbəti slaydımızda biz agregat hal dəyişmələrindən danışırıq. Bu arada slaydın ingilis dilində hissələrinin olması xüsusilə qəsdən qoyulub. Çünki artıq elə bir dövrə gəlib çatmışıq ki, yalnız bir dillə yetinmək acizlikdir. Ona görə biz də istədik ki, bu videodan yararlanan istifadəçilər həm kimya öyrənsin, həm də yeri gələndə bəzi kimya terminlərinin ingilis dilində qarşılığını bilsin. Başlayaq. Yəni, kimyada biz maddənin əsasən 3 agregat halı ilə işləyirik. Düzdür, kimyanın dərin kurslarında 4-cü agregat halı olan plazmandır. Müəyyən xassələr tədqiq olunur, amma orta məktəb kimyasında biz əsasən qaz, maye və bərk maddələrdən danışırıq. Yuxarı hissədə görürsünüz qazı, yəni qazlar hər kəsə məlumdur. Burada deyiləsi bir söz yoxdur. Deməli, qaz halında olan bir maddəni siz soyutduğunuz zaman bu maddə ilə iki hal baş verə bilər. Ya o maddə birbaşa bərk hala keçə bilər ki, bu prosesin adı desublimasiyadır. Və digər halda isə nə baş verə bilər? Bərk haldan, daha doğrusu bərk halı gözləmədən həmin maddə ilk öncə maye hala keçər və sonra maye haldan bərk hala doğru yönələr. Bunun isə adı kondensləşmədir. Baxın, qaz halında olan maddənin maye hala keçməsi kondensləşmə idi, bərk hala keçməsi isə desublimasiya idi, yadınızdadırsa. Və bu proseslərin əksinin adına baxaq, bərk halda olan maddənin qaz halına keçməsi sublimasiya, maye halda olan bir maddənin qaz halına keçməsi isə buxarlanma adlanır. Maye ilə bərk maddə arasında da bir keçid vardır. Maye halda olan maddənin
bərk halda olan maddəyə keçməsinə donma və tərsinə isə, yəni bərk halda olan bir maddənin maya halda olan bir maddəyə keçməsinə isə ərimə deyilir. Aqregat hal dəyişmələrinin adlarını öyrənmək vacibdir, əhəmiyyətlidir və bu, bir çox tapşırıqların həllində sizə kömək olur. Maddənin xassələrindən danışmaq istəyərdim. İlk öncə xassənin nə olduğunu izah etmədən öncə xassəni insan xarakteri ilə müqayisə edərək işə başlamaq istəyərdim. Məsələn, biz hər birimiz müəyyən bir xarakterə sahibik. Kiminin deyirlər ki, əhvalı şəndir, kimi qaraqabaqdır və s. Cürbəcür hal və xasiyyətlərimiz var. Bu, insanın bir keyfiyyətidir və yeri gələndə bu, insanın bir xassəsi, xüsusiyyəti kimi başa düşülə bilər. Maddələr də belədir. Onların da xüsusiyyətləri var. Və necə ki, insanların xarici və daxili əlamətləri, yəni zahiri və daxili əlamətləri varsa, maddələrin də fiziki və kimyəvi xassələri var. Burada biz xarici əlamətləri fiziki xassə ilə müqayisə edə bilərik. Məsələn, uzun boylu bir oğlan, uzun saçlı bir xanım və s. Bunlar maddənin fiziki xassələri ilə müqayisə oluna bilər. Fiziki xassələr odur ki, maddəni ilk öncə gördüyünüz zaman və onunla ilk təmasınız zamanı maddənin sizə dediyi, sizə verdiyi məlumat və informasiyadır. Məsələn, siz yod kristallarını, maya halda olan bromu və qaz halında olan xloru gördüyünüz zaman bunların eyni aqregat halında olmadığını aydınlaşdırırsınız. Digər bir məqam isə kimyəvi xassədir və bu kimyəvi xassə insanın xarakteri kimi maddənin daxilində bir növ gizlənir və siz onu müəyyənləşdirmək üçün maddə ilə müəyyən işlər görməlisiniz. Bu insanlarda da belədir. Siz ilk baxışdan insanın xarakteri haqqında çox az fikir yürüdə bilərsiniz. Lakin onunla bir müddət təmasda olduğunuz zaman, bir müddət onunla ünsiyyət qurduğunuz zaman onun xassələrini, daha doğrusu xarakterini müəyyənləşdirə bilirsiniz. Burada kimyəvi xassələrdə də bu şəkildə. Yəni, biz maddəni kənardan müşahidə etdiyimiz zaman görə bilmədiyimiz əlamətləri onunla müəyyən çevrilmələr, müəyyən reaksiyalar apararkən görə bilirik. Və bütün bunlar maddənin kimyəvi xassələridir. Qısa şəkildə maddənin kimyəvi xassəsi əslində onun reaksiyaya girmə qabiliyyətini xarakterizə edir. Burada son dövrlərdə trendə çevrilmiş bir məqam var. Fiziki xassə sayılmayan əlamətlər var və bu, çox çaşdırıcı tapşırıqlardan biridir. Biz bunu qısa şəkildə belə ifadə etdik ki, təcrübəçi tərəfindən dəyişdirilə bilən əlamətlər xassə sayılmır. Bu nə deməkdir? Məsələn, siz hər hansı bir maddənin kütləsini bilinçli olaraq, yəni iradi olaraq dəyişdirə bilirsiniz. Məsələn, tərəzinin üzərinə 1 kiloqramlıq daş əvəzinə 2 kiloqramlıq daş qoya bilirsiniz. Çəkini dəyişdirmək sizin əlinizdədir. Və ya həcmi dəyişdirmək yenə də sizin əlinizdədir. Məsələn, 10 ml deyil, 20 ml və ya başqa bir miqdarı siz özünüz seçə bilirsiniz. Lakin siz maddənin sıxlığını, ərimə temperaturunu, qaynama temperaturunu, elektrik keçirib-keçirməmə qabiliyyətini seçə bilmirsiniz. Ona görə də onlar, yəni seçə bilmədikləriniz, xassə sayıldığı halda sizin idarə etdiyiniz, yəni sizin seçə bildikləriniz isə xassə sayılmır. 6-cı slaydımızda saf maddələr və qarışıqlardan danışmaq istərdik. Qarışıqlar homogen və heterogen qarışıqlar olmaqla iki yerə bölünür və bundan öncə düşünə bilərsiniz ki, axı qarışıq nədir? Biz kimyada molekullardan və atomlardan danışırıq. Əgər bizim götürdüyümüz maddə nümunəsinin tərkibində atomların əksəriyyəti eyni bir maddənin və ya elementin, yaxud da ki, eyni bir kimyəvi birləşmənin atomu və ya molekuludursa, bu zaman həmin maddə saf maddə sayılır. Saf maddələr bir-biri ilə qarışdığı zaman qarışıqlar əmələ gəlir. Bunu sadə şəkildə belə izah etmək olar. Bir stəkan su götürürsünüz, 2 çay qaşığı şəkəri həmin suda həll etmədən öncə şəkər və su saf maddələrdir. Siz onları bir-birində qarışdırdığınız zaman siz bir qarışıq əldə etmiş olursunuz. Həmin qarışıq homogen və heterogen olmaqla iki qarışıq tipindən birinə aid edilə bilər. Bu nədən asılıdır? Əgər siz qarışığı təşkil edən hissəcikləri adi gözlə və ya mikroskopla müşahidə edə bilirsinizsə, bu heterogen qarışıq sayılır. Yox, əgər müşahidə etmək imkanınız yoxdursa, bu zaman qarışıq homogendir.
Homogen qarışığa digər sözlə eyni cinsli qarışıq, heterogen qarışığa isə müxtəlif cinsli qarışıq da deyilir. İndi isə homogen qarışıqlar və onların ayrılma üsulları ilə tanış olaq. Dediyimiz kimi, homogen qarışıqlarda hissəcikləri bir-birindən fərqləndirmək, onları adi gözlə və ya mikroskopla görmək mümkün olmur. Onları ayırmaq üçün tətbiq edəcəyimiz üsullar buxarlandırma, kristallaşdırma, distillə və xromatografiyadır. Hər şeydən öncə qeyd etmək lazımdır ki, bütün bu proseslərdə maddənin molekulyar quruluşu saxlanılır. Yəni, fiziki ayrılma üsullarında biz maddənin molekul quruluşunu dəyişmirik. Onun üzərində apardığımız bütün əməliyyatlar molekulların sağlam, salamat qalması şərti ilə baş verir. Buxarlandırma nədir? Yuxarıdakı üsulları sözünün aşağı hissəsindəki şəkilə fikir verək. Orada biz bunzen odluğunu çini kasanın aşağı hissəsində yerləşdirmişik və çini kasanın içərisində hər hansı bir duzun suda məhlulu olduğunu düşünün. Bu zaman siz çini kasanı qızdırdığınız zaman artan temperatur hesabına su molekulları buxarlanır, yerdə isə duzu təşkil edən hissəciklər qalır. Bu cür ayrılma üsulu buxarlandırmadır. Kristallaşdırma üsulu bundan bir qədər daha fərqlidir. Bilirsiniz ki, bilmirsinizsə də öyrənəcəyik ki, maddənin həll olma qabiliyyəti temperaturdan asılıdır. Maddələr müxtəlif temperaturlarda müxtəlif həll olma xüsusiyyəti göstərirlər. Adətən, temperaturun artması bərk maddələrin həll olmasına müsbət təsir edir. Bunun haqqında məhlullar bəhsində ətraflı məlumat veriləcək. Və əgər siz yüksək temperaturda bir bərk maddəni maya daxilində həll etmişsinizsə, temperaturu aşağı saldığınız zaman həmin maddənin artıq miqdarı məhluldan kristallar şəklində ayrılacaq. Və bu şəkildə aparılan ayrılma prosesi kristallaşdırma adlanır. Distillə. Distillə üsulunda biz iki maya qarışığını ayırmaq üçün belə bir üsul tətbiq edirik. Distillə üsulunun mahiyyəti ondan ibarətdir ki, misal üçün, spirt və su qarışığı bir-birindən ayrılmalıdır. Loru dildə desək, spirti sudan ayırmaq tələb olunur və bu zaman siz spirt və su qarışığını yumru dibli kolbaya yığır, kolbanı soyuducu ilə birləşdirirsiniz yan çıxışından və onu temperaturu əgər müşahidə etmək istəyirsinizsə, termometrlə də təchiz edirsiniz. Və bunzen odluğunu alışdırdığınız zaman yumru dibli kolbada temperatur qalxmağa başlayır. Temperaturun spirtin qaynama temperaturuna uyğun gələn qiymətlərində spirt molekulları mayeni, daha doğrusu spirt su qarışığını tərk edərək soyuducuya doğru hərəkət edirlər. Soyuducuda soyuduqdan sonra toplayıcı kolbaya və ya sınaq şüşəsinə və ya kimyəvi stəkana seçiminizdən asılı olaraq toplanırlar. Yumru dibli kolbanın içərisində isə bizim su molekullarımız qalır. Bir qədər yorucu olmadan xromatografiya haqqında da qısa məlumat vermək istəyərdim. Xromatografiya maddələrin bir-birini özündə tutması, özündə həbs etməsi kimi başa düşülə bilər. Bunu necə aydınlaşdıra bilərik? Elə maddələr var ki, onlar başqa maddəni müəyyən miqdarda özündə tutub saxlaya bilir. Məsələn, gəlin bunu izah etmək üçün ələk qazlardan danışaq. Ələk qazlar, bilirsiniz ki, havadakı zəhərli qazları tutur və onların nəfəs yollarımıza daxil olmasına mane olur. Bəs ələk qazlar necə işləyir? Ələk qazların iş prinsipi ona əsaslanır ki, ələk qazın içərisində aktivləşdirilmiş kömür var. Aktivləşdirilmiş kömür zəhərli qazları öz səthində tutub saxlayır və zəhərli olmayan qazların, yəni atmosferimizi təşkil edən qazların özündən keçməsinə şərait yaradır. Və bu, həmin şəraitdə müəyyən bir ayırıcı funksiya yerinə yetirmiş olur. Məhz bu, xromatografiyanın bir forması sayıla bilər. Amma əslində, real həyatda xromatografiya tamam başqa formada, başqa üslubda tətbiq olunur.
kromatografiya kanunları, kağız kromatografiyası vesaire kimi müasir metodlar vardır və onlar kimya laboratoriyalarında aparılan analiz proseslərində istifadə olunurlar. Heterogen qarışıqlar hissəcikləri bir-birindən fərqlənən və ya adi gözlə mikroskopla seçilə bilən hissəciklərdir. Heterogen qarışıq ən sadə misal dəmir və kükürt qarışığıdır ki, hal-hazırda şəkildə görürsüz. Biz dəmir və kükürt qarışığına baxdığımız zaman orada dəmir və kükürdün hissəciklərini ayrı-ayrılıqda müşahidə edə bilirik. Burada istifadə edəcəyimiz üsullar durutma, süzmə, maqnitlə təsir etmə, flotasiya və sublimasiya üsullarıdır. Durutma nədir? Baxın, əgər siz yağ ilə və ya benzinlə suyu bir-birindən ayırmaq istəyirsinizsə, bu zaman sizə lazım olan bir ayırıcı qıfdır. Ayırıcı qıfı götürürsünüz, həmin qarışığı ayırıcı qıf içərisinə əlavə edirsiniz, bu hissədə görürsünüz. Bir müddət gözlədikdən sonra sıxlığı az olan maddə, yəni bizim misalımızda yağ, ayırıcı qıfın üst hissəsinə, sıxlığı çox olan maye, bizim misalımızda su, ayırıcı qıfın aşağı hissəsində toplanır və siz onları bu şəkildə asanlıqla bir-birindən ayıra bilirsiniz. Ayırmaq üçün sadəcə ayırıcı qıfın aşağı hissəsindəki kranı açmaq və mayələrin növbə ilə ayırıcı qıfdan çıxmasını gözləmək lazımdır. Süzmə klassik bir üsuldur və dədə-babalarımızdan bizə miras qalan üsulda sayıla bilər. Süzmə çox sadədir. Kimya laboratoriyasında süzmə üçün bizim süzücü qıfımız olur və həmin süzücü qıf filtr kağızı ilə təchiz olunur. Sonra süzüləcək qarışıq filtr kağızı qoyulmuş süzücü qıfdan keçirilir. Bu zaman bərk halda olan maddələr filtr kağızında ilişib qalır, maye halda olanlar isə filtr kağızını keçirlər. Digər bir üsul maqnitlə təsir etmə üsuldur. Maddələr maqnitləşmək xüsusiyyətinə malik ola və ya olmaya bilirlər. Əgər sizin qarışıqdakı maddələrdən biri maqnitləşmək xüsusiyyətinə malikdirsə, siz onu ayırmaq üçün maqnitlə təsir etmə üsulunu istifadə edə bilərsiniz. Bu şəkildə müəyyən qədər yanlışlığa yol verilib. Əgər siz maqniti bu şəkildə dəmir kükürt qarışığına yaxınlaşdırsanız, o zaman sizin maqnitin üzəri dəmir tozu ilə örtülür və onu təmizləmək sizə xeyli əziyyət verir. Bunun üçün ən yaxşı üsul kağız üzərində qarışığı yerləşdirmək, kağızın aşağı hissəsindən isə maqniti yaxınlaşdırıb, həmin qarışıqdakı maqnitləşə bilən hissəciklərin kağız üzərində çəkilməsinə şərait yaratmaqdır. Digər bir üsulumuz flotasiyadır. Flotasiya o qədər də məşhur bir üsul deyil, daha çox mineralogiyada istifadə olunan bir üsuldur. Flotasiyanın mahiyyəti ondan ibarətdir ki, biz sıxlığı bizə lazım olan həddə çatdırıb, söhbət mayenin sıxlığından gedir. Müəyyən maddələrin bu mayədə batmasını, digər maddələrin isə bu mayədə üzməsini təşkil edə bilirik. Bunun haqqında səhifəmizdə olduqca maraqlı bir material var. Flotasiya üsulunun necə işlədiyi haqqında. Bu bir qədər dərsdən kənar bir mövzu sayıldığı üçün maraqlananlar oradan məlumat ala bilərlər. Biz sublimasiya üsulundan da danışmalıyıq. Az öncəki slaytda qeyd etdiyimiz kimi, elə maddələr mövcuddur ki, onlar maya hala keçmədən birbaşa qaz halına keçə bilirlər. Və bu proses sublimasiya adlanır. Sublimasiyanı bir ayırma üsulu kimi də istifadə etmək olar. Məsələn, yod kristalları kiçik miqdarlarda hansısa qarışığın tərkibində varsa, onları qızdırdığınız zaman yod maya hala keçmədən birbaşa qaz halına keçib, başqa bir sınaq şüşəsinə və ya başqa bir yerə toplanılaraq ayrıla bilər. Kimyəvi birləşmə və qarışıq. Az öncə qeyd etdiyimiz kimi, saf maddələr bir-biri ilə qarışaraq qarışıqları əmələ gətirir. Bəs saf maddələrin özü nədir?
Saf maddələrin özü kimyəvi birləşmələrdən və ya bəsit maddələrdən əmələ gələ bilir. Kimyəvi birləşmə ilə qarışığı bir-birindən fərqləndirən 4 əsas əlamət var. Lakin bunları qeyd etmədən öncə kimyəvi birləşmə haqqında qısaca məlumat vermək istərdim. Məsələn, bizim H2O formulu ilə yazdığımız su bir kimyəvi birləşmədir. Çünki onun tərkibində 2 hidrogen və 1 oksigen atomu var və həmin atomlar bir-birinə birləşmişdir. Qarışıq isə az öncəki misaldan su ilə həmin H2O molekulları ilə şəkərin qarışmasından əmələ gələn bir bircinsli sistem kimi başa düşülə bilər. Və kimyəvi birləşmələr qarışıqlarla qarışdırıla bilər. Bu məfhumların yaxın olmasının səbəbi hər ikisinin tərkibinə müxtəlif atomların daxil olmasıdır. Lakin sadə şəkildə bilmək lazımdır ki, kimyəvi birləşmənin tərkibinə daxil olan atomlar bir-birindən ayrıla bilmir. Onları yalnız müəyyən kimyəvi proseslər tətbiq edərək bir-birindən ayıra bilərsiniz. Lakin qarışığın tərkibindəki molekulları və ya fərdi atomları fiziki üsullarla bir-birindən ayıra bilərsiniz. Və indi biz bu 4 fərq üzərində kimyəvi birləşmə və qarışığın fərqlərini izah etməyə çalışırıq. Tərkibin sabit olması. Əgər siz şəkərlə suyun qarışığını hazırlayırsınızsa, tərkibin sabit olması ilə bağlı bir narahatlığımız yoxdur. Yəni, şəkəri suda istənilən miqdarda həll edib qarışıq hazırlamaq olar. Yox, əgər siz hidrogen və oksigendən su alacaqsınızsa, bu maddələr müəyyən həcm nisbətində reaksiya girəcəklər və sizin hər hansı maddə üçün götürdüyünüz əlavə miqdar sınaq şüşəsində qalacaq və reaksiyaya daxil olmayacaq. Bütün bunlar barəsində növbəti mövzularda əmsallaşdırma və s. hissələrində ətraflı məlumat veriləcək. Komponentlərin öz fərdi xassələrinin saxlamaması. Qarışığı əmələ gətirən komponentlər öz fərdi xassələrini saxlayır, lakin kimyəvi birləşmələrdə isə bu baş vermir. Sadə bir misal, əgər siz suda spirt həll etmişsinizsə, siz qarışıq almışsınız və biz həmin qarışığa yaxınlaşdığımız zaman iyindən qarışığın tərkibində spirt olduğunu hiss edə bilirik. Əgər siz hidrogen və oksigendən su alırsınızsa, su xassələrinə görə nə hidrogenə, nə də oksigenə bənzəmir. Yəni, hidrogen və oksigen su əmələ gətirərkən öz fərdi xüsusiyyətlərini, fərdi xassələrini saxlamırlar. Fiziki üsullarla tərkib hissələrinə ayrıla bilməsi. Qarışıqlar fiziki üsullarla tərkib hissələrinə ayrıla bilir. Bunun haqqında yuxarıdakı, az öncəki slaydlarımızda nəzərdən keçirdiyimiz qarışıqların ayrılma üsulları hamısı fiziki ayrılma üsulları idi. Amma kimyəvi birləşmədə bunu etmək mümkün deyil. Əgər sizin əlinizdə bir su molekulu varsa, siz həmin su molekulunu heç bir fiziki üsulla hidrogenə və oksigenə ayıra bilməzsiniz. Bunun üçün yalnız müəyyən kimyəvi çevrilmələr aparmağınız lazım gəlir. Əmələ gəlməsi zamanı istilik effektinin müşahidə olunması. Yəqin ki, heç kim mətbəxtə şirin çay hazırlayarkən stəkanın qızması, işıqlanması və ya fövqəladə hallarda partlaması hadisəsi ilə rastlaşmayıb. Təbii ki, bu ola da bilməz, çünki siz kimyəvi birləşmə deyil, qarışıq hazırlayırsınız. Lakin bu o demək də deyil ki, bütün kimyəvi birləşmələr əmələ gələrkən mütləq dediyim əlamətlər müşahidə olunmalıdır. Bunlar müşahidə olunsa da çox cüzi miqyaslarda baş verə bilər və siz bunu müşahidə etməyə bilərsiniz. Lakin bilməlisiniz ki, kimyəvi birləşmə əmələ gələrkən hər zaman istilik effekti müşahidə olunur və bu istilik ya ayrılır, ya da udulur. Miqdarın çox kiçik olmasa onu müşahidə etməyimizə mani ola bilər, lakin bu onun baş verməməsi demək deyil. Atom molekul təlimi son dövrlərdə diqqətdən bir qədər kənarda qoyulur, çünki artıq hər birimiz atomlar və molekullar haqqında müəyyən məlumata sahibik. Lakin atom molekul təlimi qəbul olunduğu zaman həqiqətən də böyük elm adamları belə atomlar və molekullar haqqında şübhəli düşüncələrə sahib idilər. Ona görə mən düşündüm ki, atom molekul təlimi bu slayd içərisində mütləq qeyd olunmalıdır.
Atom molekül təlimi nə üçün lazımdır? Bizim maddə haqqında, maddənin quruluşu haqqında öyrəndiyimiz bütün məlumatları ümumiləşdirmək üçün. Yəni, onları bir sistemə salmaq üçün vacib bir materialdır. İlk müddəamız, maddələr molekullar və atomlardan təşkil olunur, deyir. Sizin götürdüyünüz bir stəkan su, əgər biz saf sudan danışırıqsa, tamamilə H2O molekullarından təşkil olunmalıdır. Bu müddəanın mahiyyəti budur. İkinci müddə deyir ki, molekullar arasında boşluqlar var ki, onların ölçüsü maddənin aqreqat halından asılıdır. Bunu necə başa düşmək olar? Dediyimiz kimi, maddələr qaz, maye və bərk halında ola bilir. Bu maddələrin qaz halında, maye halında və ya bərk halında olan formalarında hissəciklər arasında boşluqlar var və bu boşluqların ən böyüyü qaz molekulları arasında, ən kiçiyi isə bərk maddənin molekulları və ya hissəcikləri arasında ola bilər. Molekullar daim hərəkətdədir. Molekulların hərəkət sürəti temperaturla düz mütənasibdir. Əslində, bərk maddənin maye hala, mayenin isə qaz halına keçməsi onun əldə etdiyi enerjidən asılıdır. Hiss edirsinizsə, biz maddəni qızdırdığımız zaman o əvvəlcə bərk haldan maye hala, ki əgər sublimasiyadan maddə deyilsə, sonra isə qaz haldan keçir. Burada diqqət yetirməli olduğumuz məqam, enerjisi artan molekulların qaz halından maye halına doğru deyil, tərsinə bir keçid etdikləri nüansıdır. Burada aydınlaşdırmalı olduğumuz tək bir məqam var. Molekullar hərəkətdədir. Və bu hərəkətin intensivliyi, hərəkətin sürəti maddənin aldığı enerji ilə müəyyən olunur. Əgər maddə çoxlu miqdarda enerji qəbul edirsə, o maddə hissəcikləri, maddəni təşkil edən hissəciklər daha çox hərəkət edir. Əgər maddənin sahib olduğu enerji azdırsa, onun hissəcikləri daha az hərəkət edir. Molekullar arasında qarşılıqlı cazibə və itələmə qüvvələri mövcuddur. Bu, bizə bir çox maddələrin niyə maye halda və ya bərk halda ola bilməsini izah edir. Molekullar bir-birinə çox yaxınlaşdığı zaman onlar arasında müəyyən qarşılıqlı təsir yarana bilir və bu onların aqreqat halının dəyişməsinə gətirib çıxarır. Və öncəki 3-cü bənddən nəticə çıxararaq deyə bilərik ki, temperaturun artması bu rabitələrin yaranmasını çətinləşdirir. Və elə eyni səbəbdən temperatur artdıqca maddə bərk haldan maye hala, sonra isə qaz halına keçir. Növbəti 5-ci slaydımız molekullar atomlardan təşkil olunur. Atomlar da molekullar kimi hərəkətdədir, deyir. Bunu necə izah etmək olar? Molekullar atomlardan təşkil olunub. Bəli, hər hansı bir molekula baxdığınız zaman onun bir və ya bir neçə atomdan ibarət olduğunu görə bilərsiniz. Molekullar bəzən tərkibində 2 atom saxlaya bildikləri halda, bəzən onlarla, hətta yüzlərlə atomu öz tərkibində saxlaya bilirlər. Bir atom növü başqasından öz kütləsinə və xassələrinə görə fərqlənir. Dövri sistem cədvəlində 110 müxtəlif element atomu təsvir olunmuşdur. Bu atomların hər biri bir digərindən fərqlidir. Onların hər biri istər kütləsinə, istər sahib olduğu xassələrə görə cədvəldə yerləşən digər atomlardan tamamilə fərqlənir. Hətta eyni bir kimyəvi elementin müxtəlif izotopları belə fiziki olmasa da kimyəvi xassələrinə görə bir-birindən fərqli olurlar. Molekullar fiziki hadisələr zamanı dəyişilməz qalır, kimyəvi hadisələrdə parçalanır. Atomlar isə kimyəvi hadisələr zamanı belə parçalanmır. Bunu biz az öncə də qeyd etdik. Qeyd etdik ki, fiziki proseslərdən danışan zaman biz molekulların sabitliyini nəzərdə almalıyıq, nəzərdə saxlamalıyıq. Lakin biz, əgər kimyəvi hadisələrdən danışırıqsa, bu zaman molekulların parçalanan olduğunu mütləq qeyd etməliyik. Məsələn, bizim şəkilimizdə metan oksigen iştirakında yanır və karbon qazı su əmələ gətirir. Karbon qazı ilə suyun əmələ gəlməsi, metan və oksigen molekullarının parçalanması və yerdə qalan atomların yenidən qruplaşması hesabına baş verir və bütün bu prosesdən müəyyən bir enerji ayrılır və bu səbəbdəndir ki, biz qaz alovunun istisini və oradan müəyyən bir işığın gəldiyini də müşahidə edə bilirik.
8-ci müddəamız var. Əslində, atom molekul təliminin 9 müddəası var. Sadəcə, mənim ekranıma yerləşmədi deyə mən 8 və 9-cu müddəaları birlikdə nəzərdən keçirəcəm. Bərk halda molekulyar quruluşlu maddənin kristal qəfəsinin düyünündə molekullar olur. Qeyri molekulyar quruluşlu maddənin kristal qəfəsinin düyünlərində isə atomlar, ionlar və ya başqa hissəciklər olur. Molekulyar və qeyri-molekulyar maddələr haqqında biz növbəti slaydlarda ətraflı məlumat verəcəyik. Sadəcə bilməlisiniz ki, xörək tuzu kimi və ya kalium hidroksid və ya natrium hidroksid kimi maddələr qeyri-molekulyar quruluşlu maddələrdir. Onların qaynama temperaturları və ərimə temperaturları adətən molekulyar quruluşlu maddələrdən daha yüksək olur. Bu, onların güclü qarşılıqlı təsirə sahib rabitələri ilə izah olunur. Cümləni bir qədər düzəltsək, bu onların hissəcikləri arasında güclü qarşılıqlı təsirin olması ilə izah olunur. Kimyəvi elementlərin bəsit maddə halında göstərilməsi ilə tanış olaq. Bir qayda olaraq metallar indeks qoyulmadan yazılır. Qeyri metallarda isə indeks yazıla bilər və ya yazılmaya bilər. İndekslə yazılan qeyri metallarımızı fosfor, kükürt, oksigen və azon olaraq cədvəldə qeyd etmişik. Qeyri metalların bir başqa forması sadəcə tək atomlu formada yazılır. Bunlar karbon, silisium, helium, neon, argon, kripton, ksenon və radon kimi qeyri metallardır. Təbii ki, bizim cədvəl bütün qeyri-metalları əhatə etmir, sadəcə müəyyən misallar üzərində qeyri-metalların yazılış formalarını göstərmək məqsədi ilə hazırlanıb. Aşağıda yerləşdirilən şəkillər haqqında onu deyə bilərəm ki, birinci şəkil bizə metalları təmsil edir, ikinci şəkil bizə qeyri-molekulyar quruluşlu və tək atomlu və ya indeksiz yazılan qeyri metalların bir nümayəndəsi olan karbonu, hansı ki biz burada almaz modifikasiyasını və onun ondan hazırlanmış brilliantı qoymuşuq, onu təmsil edir. Və üçüncü hissədə isə oksigen, hava, bu mövzuya toxunmuşuq və ona görə də orada bir hava şarı yerləşdirmişik. Hava şarının isti hava hesabına havaya qalxdığını yəqin ki, hamınız bilirsiniz. Və biz növbəti slaydımızla davam edək. Metallar və qeyri-metallar adlanır növbəti slayd. Metallar və qeyri-metallar bir-birindən çox fərqlənirlər əslində. Dövri sistem cədvəlində bu keçid tam kəskin olmasa da, yəni arada qalan bəzi elementlər var ki, biz onlarda həm metallıq, həm də qeyri-metallıq xassələri müşahidə edirik. Amma ümumiyyətlə, burada müəyyən bir keçiddən danışmaq olar. Gəlin metalların qeyri-metallardan hansı xüsusiyyətlərinə görə fərqləndiyini nəzərdən keçirək. Lakin bundan öncə dövri sistem cədvəli nəzərdən keçirməyinizi istəyirəm. Fikir versəniz, dövri sistem cədvəlində bütün dövrlər, ki dövr və qrup anlayışları ilə biz dövri sistem bəhsində tanış olacaq, həmin videonu izləyə bilərsiniz. Dövri sistemdə bütün qruplar metallarla başlayır. Qrupun bütün dövrlər metallarla başlayır. Dövrün sonlarına doğru getdikcə elementin metal xassəsi qeyri-metal xassəsinə doğru keçir və dövrün sonunda dövr qeyri-metallarla tamamlanır. Və bu səbəbdəndir ki, cədvəlin sol tərəfinə metallar, sağ tərəfinə isə qeyri-metallar toplanmışdır. Gördüyünüz kimi, qeyri-metallarımızın sayı metalların sayından qat-qat azdır. Və bu, əslində, təbiətdə elektron verməyə meyilli olan atomların sayının daha çox olduğunu göstərir. Biz digər əlamətlərlə də tanış olmaq üçün yan tərəfdəki bəndlərdən istifadə edək. Parlaqlıq. Parlaqlıq metallara məxsus bir xüsusiyyətdir və onların sərbəst elektronlarının işıq şüalarını özündən əks etdirməsi ilə izah olunur. Parlaqlıq qeyri-metalların da bəzi nümayəndələrində müşahidə oluna bilir. Bu, xüsusilə metal-qeyri-metal sərhəddində yerləşən qeyri-metallarımıza aiddir. Məsələn,
bor, karbon, silisyum kimi elementlərin və yod kristallarının metallik parıltıya sahib olması əslində onların müəyyən qədər cüzi metallik xüsusiyyətlər daşımasına da işarə edir. Elektrik keçiriciliyi. Elektrik keçiriciliyi əslində metallara xarakterik olan bir xüsusiyyətdir. Qeyri-metallar elektrik cərəyanını əsasən keçirmirlər. Onlar keçirsələr belə elektrik cərəyanını, bu zaman özlərini yarım keçirici kimi aparırlar. Metallar da eyni şəkildə elektrik cərəyanını hamısı mükəmməl şəkildə keçirmir. Bu, müxtəlif xassələrdən və müxtəlif əlamətlərdən asılıdır. Biz bunu metallar bölməsində nəzərdən keçirəcəyik. Reduksiya edicilik. Reduksiya edicilik nədir? Reduksiya edicilik bir elementin başqa atoma öz elektronlarını təqdim etmək xüsusiyyətidir. Bəli, reduksiya edicilik dedikdə bir atomun başqa atoma elektronlarını verə bilməsi başa düşülür. Metallar reduksiya edicidirlər. Onlar kimyəvi reaksiyalarda qeyri-metallara öz elektronlarını təqdim edib müsbət yüklənirlər. Metallar müsbət yükləndiyi üçün qeyri-metallar həmin elektronları qəbul edir və reaksiyalarda əmələ gələn birləşmənin tərkibində mənfi yüklə təmsil olunurlar. Plastiklik. Plastiklik xüsusiyyəti metallara məxsus bir xüsusiyyətdir. Plastiklik nədir? Əgər siz poladdan hazırlanmış və ya hər hansı başqa bir metal növündən hazırlanmış məmulatı əyə bilirsinizsə, bu onun plastikliyindən xəbər verir. Plastiklik metala məxsus xüsusiyyətdir. Çünki siz eyni şəkildə qeyri-metalla rəftar etdiyiniz zaman qeyri-metal özünün kövrəklik xüsusiyyətini ortaya qoyur və qırılır. Molekulyar və qeyri-molekulyar quruluşlu maddələr. Atom molekul təliminin son müddəasında maddələrin molekulyar və qeyri-molekulyar quruluşlu olması haqqında danışmışdıq. Molekulyar quruluşlu bir maddənin kristal qəfəsinə baxdığınız zaman onun molekullarını bir-birindən seçmək mümkündür. Bəli, nə qədər ironik olsa da, əgər siz molekulyar quruluşlu bir maddənin molekulyar strukturuna enə bilsəydiniz, onun molekullarının daxilindəki rabitənin molekullar arası rabitədən daha möhkəm olduğunu görə bilərdiniz. Bu səbəbdəndir ki, temperaturun müəyyən qədər artırılması hesabına molekullar arası rabitələr ilk öncə qırılır və molekulyar quruluşlu maddələr daha aşağı temperaturda öz aqreqat halını dəyişə bilirlər. Qeyri-molekulyar quruluşlu maddələrdə isə qəfəsi təşkil edən hissəciklər, ki burada biz atomlardan və ionlardan danışa bilərik, arasındakı rabitələr, həmin hissəciklər arasındakı rabitələr olduqca möhkəm və bir-birinə yaxın olur. Və bu səbəbdəndir ki, onların qırılması bir qədər çətinlik törədir. Qeyri-molekulyar quruluşlu maddələri ona görə qeyri-molekulyar quruluşlu adlandırırlar ki, siz qəfəsə baxdığınız zaman oradan hansısa molekulları seçib ayıra bilmirsiniz. Və burada formullar sadəcə qəfəsin tərkibindəki atomların nisbətinə görə təyin olunur və indekslərdə kəsr rəqəmlərin alınması halı müşahidə oluna bilir. Bununla bağlı biz arzu etsəniz bir video hazırlayarıq. Yəni, tərkibin sabitliyi qanunu haqqında ayrıca və həmin videoda bu haqda geniş məlumat verərik. Yəni, o hissədə müəyyən qədər dərsdən kənar sayıla bilər. Kristal qəfəsin düyünlərində molekullar yerləşir, molekulyar quruluşlu maddələrdə. Ərimə və qaynama temperaturları nisbətən aşağı olur molekulyar quruluşlu maddələr üçün. Kristal qəfəs daxilində molekullar arası cazibə qüvvələri təsir göstərir. Bunlar molekulyar quruluşlu maddənin xüsusiyyətləridir. Bunun əksinə olaraq qeyri-molekulyar quruluşlu maddələrdə kristal qəfəsin düyünlərində atom, ion və başqa hissəciklər yerləşir. Ərimə, qaynama temperaturları yüksək olur. Qəfəs daxilində kovalent, ion və ya metal rabitələr təsir göstərir. İndi isə gəlin, atom və atomun tərkibi haqqında məlumat verək. Atomun tərkibi ilə bağlı bir qədər hesablamalarımız da olacaq və həmin hesablamaları biz məşğələ qruplarımızda nəzərdən keçirəcəyik. Sadəcə burada atomun daxili quruluşunu dərk etməyinizi istəyirəm. Yəni, atomun daxili quruluşunda nə var? Əslində, bizim atom modelimiz çox
cılız bir atom modelidir. Çünkü müasir nəzəriyyələrin heç birinə tabi olmayan primitiv bir atom modeli seçmişik. Çünkü bizə lazım olan məfhumları ancaq bu model izah edə bilir. Atomun tərkibində nüvə və elektron bulduğunu fərqləndirmək olar. Nüvə atomu mərkəzində yerləşir və atomun bütün kütləsi, demək olar ki, onun nüvəsində toplanır. Elektron bulduğunda isə çox böyük sürətlə hərəkət edən elektronlar yerləşir. Nüvənin öz tərkibində isə protonlar və neytronlar vardır. Elektronlar elektron bulduğunda yerləşir, dediyimiz kimi. Onların sayı nüvədəki protonların sayına bərabər olur. Protonlar müsbət, elektronlar mənfi yükə sahib olduqlarından neytral atomda, yəni hansı atomdakı protonların sayı elektronların sayına bərabərdir, belə atomlarda heç bir yük artması və ya azalması müşahidə olunmur. Əgər atomda protonların sayı elektronların sayından çox olarsa, bu zaman atom müsbət yük alır və onun işarəsinin üzərində müsbət işarəsi qoyulur, kimyəvi işarəsinin üzərində. Əgər elektronlarının sayı protonlarının sayından çox olarsa, bu zaman da kimyəvi işarənin üzərində qoyulan mənfi işarəsi ilə bu qeyd olunur. Neytronlar sadəcə kütlədəki artma və azalmaya təsir göstərirlər. Onların yüklə bağlı bir fəaliyyətləri yoxdur. 15-ci slayd düşünürəm ki, bu hissənin son slaydı olmalıdır. Çünki yetərincə yorucu bir proqramdır. Biz ikinci hissədə 15-dən sonraki slaydları nəzərdən keçirərik. Kimyəvi element anlayışını başa düşmək üçün sadə bir misal üzərindən başlayaq. Məsələn, siz bir atomu gördüyünüz zaman, ki təbii ki bu ironik şəkildə deyilmiş bir ifadədir, siz atomu görə bilməzsiniz. İstər-istəməz bu atomu təsnif etmək istəyirsiniz. Yəni, bu atom hansı qrupa sahibdir, aiddir daha doğrusu. Bu şəkildə bir neçə atom varsa sizin əlinizdə və sizin onları təsnif etməyə ehtiyacınız yaranırsa, bu zaman əlimizdə olan fərdi atomları müəyyən bir atom qrupuna aid etməyə ehtiyacımız yaranır. Qeyd etdiyimiz kimi, bu şəkildə bir qruplaşma bizə izotopları verir. Yəni, hər hansı bir kimyəvi element atomu həmin elementin müəyyən izotoplarının hansısa bir nümayəndəsi ola bilər. Məsələn, sizin əlinizdə bir hidrogen atomu varsa, həmin hidrogen atomu hidrogen olmadan öncə hidrogenin protium, deuterium və ya tritium izotoplarından birinə aiddir. Və daha yuxarı təsnifatda, yəni izotopları öz içərisinə alan təsnifat isə kimyəvi element təsnifatıdır. Yəni, hər hansı bir atom hansısa bir elementin müəyyən bir izotopuna aid olduqdan sonra həmin kimyəvi elementin özünə aid olur. Məsələn, qarşımıza çıxan hidrogen atomu hidrogen 1-1, yəni protium izotopunun nümayəndələrindən biri idi və həmin izotop hidrogen kimyəvi elementinin izotoplarından biridir. Burada alt çoxluq məsələlərini biraz daha dərindən nəzərdən keçirmək lazımdır. Və həmin hidrogen elementi isə bütün elementlərin bir nümayəndəsidir. Yəni bizim sarı xanamızın içərisində hidrogendən başqa digər kimyəvi elementlər də yerləşə bilər. Biz onlardan birini seçdik, hidrogen kimyəvi elementini və hidrogen kimyəvi elementinin izotopları var idi. Biz burada ikisini nəzərdən keçirdik. Əslində, 3 dənədirlər. Protium, deuterium, tritium ki, bu bir modeldir. Yəni, burada hidrogen olmaya da bilər. Həmin izotopun isə çoxlu sayda atomları var və biz hal-hazırda həmin atomlardan ikisini cədvəl içərisində görürük. Bunu dərk etmək bir qədər gəlizdirsə, sizin yadınıza insanların hansısa bir qruplara aid edilməsini salmaq istəyərdim. Misal üçün, biz bir fərdik, hər birimiz. Biz burada fərdi atom yerində dayana bilərik. Bizim hər birimizin daxil olduğu bir müəyyən qruplaşmalar, sosial qruplar var. Bu bizim izotoplar ola bilər. Məsələn, əgər mən müəlliməmsə, misal üçün, mən müəllimlər qrupunun bir nümayəndəsiyəm. Daha böyük miqyasda baxdığımız zaman, mən müəllim olaraq
Həm də bir Azərbaycan vətəndaşıyam və kimyəvi element səviyyəsində mən Azərbaycanlı oluram. Və mən həm də bir insanam, o zaman bütün elementlər səviyyəsində baxdığımız zaman mən Azərbaycanlıyam və bu planet üzərində Çinlilərlə, Amerikalılarla, Yaponlarla birlikdə yaşayıram. Yəni bunu bu şəkildə nəzərdən keçirmək və bu şəkildə pillələşdirmək düşünürəm ki, dərk etməyin ən rahat yoludur. Kimyəvi element anlayışını dərk etdikdən sonra aşağıdakı iki təriflə tanış olaq. Bəsit maddələr kimyəvi elementlərin sərbəst halda mövcudluq formasıdır. Bu nə deməkdir? Kimyəvi elementlər sərbəst halda mövcud olarkən bəsit maddələr əmələ gətirir. Məsələn, oksigen elementi iki bəsit maddə əmələ gətirə bilir. Bunlar oksigen və azon bəsit maddələrdir. Bunlar haqqında biz allotropiya bölməsində ikinci hissədə yəqin ki, ətraflı məlumat verəcəyik. Eyni kimyəvi element bir neçə bəsit maddə əmələ gətirə bilir, qeyd etdiyimiz kimi və bu da yenə də allotropiya bölməsində izah oluna biləcək bir məfhumdur. 15 slayt nəzərdən keçirdik və mən düşünürəm ki, ilk dəfə üçün kifayətdir, yəni birinci hissəni yekunlaşdırmaq vaxtıdır. İkinci hissəni bir müddət sonra yenə də həmin YouTube kanalımıza yerləşdirəcəyik və oradan siz onu götürüb istifadə edə bilərsiniz. Rəy bölməsinə fikirlərinizi, təkliflərinizi yaza bilərsiniz və praktik dərslərimizə qoşulmaq üçün də sosial media hesablarımız üzərindən bizimlə əlaqə saxlaya bilərsiniz. Bir növbəti, bir sonrakı videomuzda görüşmək üzərə. Sağ olun.